2000-ci illərdə təxminən vaxtı dəqiqdir deyə Türkiyə səfərə getmişdim. Türkiyədə Türkiyənin Müdafiə Nazirliyinin komandanları ilə mən bir seriyə görüşdə keçirdim. O cümlədən hava hücumdan müdafiə qüvvələrinin komandanı ilə səfərimizdə fırtına idadı. Sonra quru qoşunların komandanı ilə o cümlədən Türkiyənin xüsusi təyinatlı bizim dilimizdən desə xüsusi təyinatlı qoşulan komandanın general Bəkiroğlu ilə görüşdüm. Elə biz tanış olanda mənim adımı eşidən kimi dedi ki, sən bu Kərəm Mustafayevə neynəmsən? Sizə dedi. Mənə dedi. Dedim ki, Kərəm Mustafayev kimdir? Dedi, Naxçıvanın komandanı. Dedim, nə olub ki? Dedi, biz hava oraya gedirik, səndən danışır ki, o bizim vətən xainidir, düşmənimizdir, bizim hakimiyyətin ən belə qatı düşmənidir və s. Mən məhəttəl qaldım ki, bir hərbiçi, bax hələ, o vaxt indiki kimi əlaqələrimiz odur. Bir başqa dövlətin, bir hərbi komandanına öz ölkəsinin bir siyasi müxalifət, o vaxt heç mən liderdədim, katib idim də, baş katib idim. İkinci şəxs haqqında arvad kimi qeybət edeyim. Və mən onda baraqlandım ki, bu kimdir Mustafayı, Kərəm Mustafa. Sonra məlum oldu ki, bu hərbi komandandan çox Naxçıvanda baş verən o cinayətlərin öz başınaqlarının əsas iştirakçılarından biridir. Hətta bu yaxına da baxam, Üzeyir bəy deyir ki, onun qardaşı generalları döyülmür, təhqir edirmiş. Bax hələ, bu heç qardaşın bir vəzifəsi yoxdur. Qardaşı komandandır deyən, oradakı generalları gəlir təhqir edir. Dünyanın hansı ölkəsində? Bu cürə ordu var ki, komandanın qardaşı gəlsin, onun tabiçində olan zabiti yüksək rütbəli zabiti təhqir eləsin, onların üzrünə tüpürsün, ya onlara nəsə tapşırıq versin və s. və s. Bu dərəcədə orada o adam komandandan daha çox bir özü üçün respublika yaratmışdı, özü üçün. Və həddən artıq da Naxçıvanda hamı ondan qorxurdu, hətta vəzifəli şəxslər də ondan qorxurdu. Və orada onun elədiyi bir hərəkətə kimsə güldən artırdı. İndi yoxlasınlar, baxsın orada nə qədər baxsınlar, iqtisadi cinayətkarlıq, maliyyə cinayətkarlığı var, nə qədər özbaşınalıq var, nə qədər başqa hərəkətlər var. İndi istintaqa da yəqin cəlb edilib bu məsələləri də aydınlaşdıracaqdır. Yəni, çox təəssüf ki, Azərbaycanda bu cürə idarə etmədə boşluqların buraxılması xalqın, millətin əleyhinə müəyyən qüvvələrin yetişməsinə gətirib çıxarır. Naxçıvanda xalqın narazılığının böyük bir hissəsinin də səbəbi o adamla bağlıdır, biləsən. Yəni, bundan əvvəlki hakimiyyət nə dərəcədə xalqı narazı salmışdı. Kərəm Mustafayı baxmıyor ki, hərbisi onun gərək dinc əhali ilə mülki şəxslərin əlaqəsi olur. Amma o mülki şəxslərin arasında həddən artıq narazılığın biri də o Kərəm Mustafayın fəaliyyəti ilə bağlıdır. Çünki niyə? Onun mülki şəxs olan qohumları Naxçıvanda da oynadılar, Kərəm Mustafayevin hesabına ki, o komandandır, bunlar da budacaq, kimsə mülkiyyətini mənimsəydilər, kiməsə sataşıdılar, kiməsə neyindilər və beləncə öz başını alır. Yəni, ona görə də o cürə adamların ümumiyyətlə dövlət vəzifələrində qalması, o cürə adamların bu gündə orduda var elə adamlar, bu Azərbaycan dövlətinin əsaslansasıdır, xalqın dövləti olan inamı sasıdır və ölkədə cinayətkarlığın azı şəhidə inkişafına şərait yaradır. Nə olsun sən komandansan, sənin qohumları nəyə görə sənə görə at oynatmalıdırlar? Nəyə görə o sənin tabiçi olan generalı təhqir eləməlidir? Bu necə ola bilər? Mən heç cürə anlaya bilmirəm ki, bir mülki şəhər, hətta mən bir adi bir əsgər görəndə ona hörmətlə yanaşırdım, mən o həyatımı qoruyuram. Bunun nə var, mənim qardaşım komandandır, mən gərək edəm oradakı generallara, deyəm sən belə durma, belə dur, belə oturma, yəni qardaşıma görə. Bu Azərbaycanda bu da bir idarəçilik təsir. Onun qardaşı da cinayətə, məsuliyyətə cəlb eləsinlər deyilsin, təqiq özü ilə bir yerdə İndi mən deyə bilmərəm, nə dərəcədə onun cinayətə cəlb eləyəcəklər, nə dərəcədə orada faktlar meydana çıxacaq, hansı cinayətə meydana çıxacaq, hərbi texnika necə oldu, əsgərlərə gətirilən o yemək necə oldu, paltar necə oldu, o necə, hansı maliyyə cinayətləri var və s. və s. İndi yoxlasalar orada minlərlə cinayətçi var, niyə? 30 ildən artıq ki, oradadır. 30 ildə eyni vəzifədədir, yerini də dəyişdirməyiblər. Ona görə orada onun o mülkü qohum qardaşı at oynadım onun hesabına. Bəli. Əziz dostlar, yayımı mütləq bəyənə xahiş edirəm və bu günlərdə bir məlumat yayıldı keçmiş qərargah rəisi Sadıqovun. Eşitdiniz də o 20 neçə minə konyak alınır. Aydın məsələdə, Azərbaycanda bu millətlər qazanından sonra tutaq ki, o bir bankin müdürü vardı, arvadı gündə 150 min verib bir dənə çağırışmırdı Londonda.
şey, beynəlxalq bankın Cahangir. Ay sonra, yəni Azərbaycanda burada cəmaat dərmana pul tapmır, uşağını oxutmağa pul tapmır, gün çörəyə pul tapmır. Onların pullarını oğurlayan adamlar da o pullarını aparıb sovururlar. Şey, mən bir şey oxumuşdum, bir zaman bir nəfər zənci bir elə bir, bir Azərbaycan milyonerinin, milyoneri bir nazirin oğlunun köməkçisi, yəni mühafizəçisidir. Deyir, restoranda mənə deyirdi ki, məsələn, ged o qızı pişirə bilərsən, bizim dilimizdən desə. Deyirdi, əgər pişirsən, sənə 20 min dollar verəcəm. Deyir, mən də gedirdim, qızla şey edirdim, mən də 20 min dollar mənə pul. Deyir, o qədər pulu varır ki, mən onun cibindən 10 min, 20 min götürdüm, o hiss eləmirdim ki, mən onun pulunu götürürəm. Burada isə adam var ki, 100 dollar tapmış ki, getsin balasını o ağır xəstəlikdən qutarsın və yaxud da balasını oxusun, gül kimi istedadlı uşaqlarımız var. Müxtəlif beynəlxalq institutlara daxil olurlar, amma pulsuzluğa heç bir yeri təhsilini xaricdə davam edə bilmir. Bu qədər ədalətsizlik bir şey yaranıb da Azərbaycanda, bu cəhə bir vəziyyət yaranıb. Sərdar bəy, abı ona görə də mən elə hesab edirəm ki, ola bilsin ki, onu yoxlasan, onun həyatında bəlkə başqa da bizim ağlımıza gəlməyən, nəhəng xərclə başa gələn işarət var, nə o var, bu var. Və özü də azadlıqdadır. Elə olacaq da, elə Azərbaycanda ona görə xalqda narazılıq var ki, hamının gözünün qabağında dövləti cinayət edən adamlar nəinki azadlıqda, hətta vəzifələrindədir, hətta cəmiyyətin hörmətli adamlarıdır, hətta məcbur elə ki, sən buna baş əy, sən buna hörmət elə, sən bunun haqqında danışma və s. və s. Beləncədir vəziyyət. Ona görə hamı Azərbaycanda narazıdır. Deməli,